Göygöl rayon polis şöbəsinə rayon ərazisində yerləşən Hellendorf restoranında toy mərasiminin keçirilməsi barədə məlumat daxil olub. Polis əməkdaşları mərasimi dayandırıb. İştirakçılar barəsində qanunvericiliyə uyğun tədbir görülür. Sanitar-epidemioloji normaları pozan şəxslərlə profilaktik söhbətlər aparılaraq xüsusi karantin rejimi qaydaları izah olunub. 29 nəfər barəsində inzibati qaydada tədbir görülür. Restoran sahibinə inzibati xətalar məcəlləsinə uyğun protokol tərtib edilərək 4000 manat cərimələnib.